Salam hər kəsəm. Mən Hüseynzadə Afaq Gənc müəllimlər mərkəzi kursunun tarix müəllimiyəm. Bu gün sizlərə Gənc müəllimlər mərkəzi kursunun tarix miq və sertifikasiyası üçün tarix test bankı testlərinin Üsruday İdima quruluşu və erkən dövlət qurumları 40 testdən ibarət testinin video izahını seçəcəm və testləri izah edəcəm. 1-ci sualdan başlayaq. Uyğunluq pozulmuşdur. Naxçıvanda 1, Naxçıvanda qazma, 2 Lerikdə zar, 3 Kəlbəcərdə buzer, 4 Qazaxda damcılıq. Biz e, deməli Azərbaycan ərazisində qədim daş dövrünün ilk böyük ins insan məskənlərini soruşur. Bu da Naxçıvanda qazma, e, düzdür. E, Lerikdə, Lerikdə buzer mağarəsidir. E, Kəlbəcərdə buzer yazıb. Deməli Kəlbəcərdə isə e, zar mağarəsidir. Lerikdə Buğeyir Kəlbəcərdə zar olmalı idi. Qazaqda isə Qazaqda isə Daşsalahlı və Damzalı mağaralardı və 1-nə 4, 1-nə 4 uyğun, 2 və 3 isə uyğunluğu pozmuşdur. Bizdən də uyğunluq pozulmuşu soruşduğuna görə cavabımız 2 və 3-cüdür. İkinci sualımız. Ad palit dövrünə aid edilə bilməz. Mənimsə mətəssərifatı meydana gəldi. Bəli, mənimsə mətəssərifatı ad palitdə meydana gəldi. Bu doğru. 1.7. İnsanlar ilk dəfə odan istifadə etməyi öyrəndilər. İlk dəfə odan istifadə etməyi bəli, öyrəndilər. Düz. Əhali daha geniş ərazilərə yayıldı. Ə əhali daha geniş ərazilərə yayıldı. Əhalinin daha geniş ərazilərə yayılması əsasən ə, orta palit dövründədir. Ə, bu qalsın. Bacarıqlı insan meydana gəldi. Bacarıqlı insan alt palit dövründə, ə, alt palit dövrünə aiddir. Ulu icma yarandı. Bəli, alt palitdə yaramdı. Cavabımız alt palit dövrünə aid edilə bilməz. Əhali daha geniş ərazilərə yayıldı, yəni orta palit dövrünə C variantı. 3-cü sualımız orta paley dövrünə aiddir. İnsanların sayı artdı və əhali daha geniş ərazilərə e, yayıldı. Bəli, bu düzdür. Dövrünə aiddir deyirlər. Aidə olanları götürük. 1. Sonra insanlar vulkanik şüşədən it ucullu silahlar hazırlanmağa başladılar. İnsanlar it ucullu vulkanik şüşədən it ucullu silahlar hazırladı. Bəli, düzdür. 2-də də düz. Təbiət qüvvələri ilə bağlı dini təsəvvürlər formalaşdı. Bəli, bu da düzdür, axirət dünyasına inam yaranır. İnsanlar əsasən yerüstü çömlərdə, qazmalarda yaşayırdı. İnsanlar əsasən yerüstü çömlərdə, qazmalarda, mağaralarda üst paleyt dövründədir, orta paleyt dövrünə aid deyil. Ona görə 4 səhvdir. İqlim mülayimləşdi. İqlimin mülayimləşməsi üst paleyt dövrünə aiddir. Deməli 4 5 çıxdı 1 2 3 B variantı. 4-cü sualımız Üst palit dövrünə aid deyil. Aid deyil. Ağıl insan meydana gəldi. Ağıl insan Homo sapiens e, üst palit dövrünə aiddir. A variantı səhvdir. E, deməli a aiddir ə ait deyil soruşur. Səsini nitq yarandı? Bəli, səsin nitq istifqalitdə yaranır. Daş və sümük üzərində işlənmiş incə sənət nümunələri meydana gəldi. Bəli, daş və sümük üzərində işlənmiş incə sənət nümunələri üst paleyt dövrünə aiddir. Sonra axirət dünyasına inan meydana gəldi. Axirət dünyasına inan ə, meydana gəlməsi orta paleyt dövrünə aiddir. Üst paleyt dövrünə aid deyil və cavabımız da D variantıdır. Biz bıçaq qarmaq üçün iynədən istifadə edilməsi də üst palit dövrünə aiddir. Aidd deyilə soruşur D deyil variantı. 5-ci sualımız: Ağıllı insan və bacarıqlı insan arasında oxşar cəhətləri müəyyən edin, oxşarlığı soruşur. Deməli, hər ikisi üst palit dövrünə yaşamışdır. Ağıllı insan da bacarıqlı insan üst palit dövründə yaşamayıb. Bacarlıqlı insan alt paliddə yaşayıb, üst paliddə yaşayan isə ağıllı insandır. Bir səhvdir, oxşar cəhət istəyir. Bir səhvdir. Bir olan variantları silirik. Hər ikisi ana xalqanlığı dövründə mövcud olmuşdu. Bu səhvdir. Nəyə görə səhvdir? Ana xalqanlığı üst paliddən başlayır. Bacarlıqlı insan isə alt paliddən alt palit dövründən meydana gəlmişdi. Ona görə 2 də səhvdir. Cavabımız 3 4 E variantı. 6-cı sualımız. Mezolit dövrünə aid edilə bilməz. Mezolit dövründə mikrolitəmək alətləri meydana gəldi. Bəli, gəldi. Aid edilmə bilməzi soruşur. Ona görə A variantı səhvdir. Heyvanların əhəlləşdirilməsinə başlanıldı. Bəli, Mezolit dövründə heyvanların əhəlləşdirilməsinə başlanılır. Axirət dünyasına inam artır. Axirət dünyasına inamın artması Mezolit dövründədir. Bəli. Əhalinin yaşayış məşğuliyyəti Qazaq Qobustan Damzılı mağarası əsasında öyrənilmişdir. Bəli. Əhalinin yaşayış məşğuliyyəti Qazaq Qobustan Damzılı mağarası əsasında öyrənilib. Əkinçilik və maldartlıq əsas məşğuliyyət sahəsinə çevrilmişdir. Əkinçilik və maldartlıq əsas məşğuliyyət sahəsində neolit dövrünə çevrilir, mezolit dövründə deyil. Yəni mezolit dövrünə aid ola bilməz y variantı. 1-ci sualımız Neolit dövrünə aid olanları seçin. İqtisad maldarlığının rəqəmsinin əsası qoyuldu Mezolit dövründə, Neolit dövründə deyil. Neolit dövrünə aid olanları seçirik. Ona görə bir səhvdir. Birləri çıxırıq. Təbiət sərvətlərdən istifadə usulları formalaşdı. Bəli, Neolit dövrünə aiddir. İki olan variantı seçirik suallar da çıxdı. Cavabımız əkinçilik və maldarlıq əsas məşğuliyyət sahəsinə çevrildi. Bəli, neolit dövründə. E, Tovuzda Göytəpə bu dövrə aid yaşayış məskənidir. Bəli, Tovuzda e, Göytəpə neolit dövrünə aiddir. Yaşayış məskənidir. 2 3 5 A variantı. 8-ci sualımız. E, neolit dövrünə aid deyil. Toxa əkinçiliyi daha da inkişaf etmişdir. Bəli. İnkişaf etmişdir. Maldarlığ təsərrüfatı inkişaf etdi. Bəli, inkişaf etdi. İstehsal təsərrüfatı meydana gəldi. İstehsal təsərrüfatı meydana gəldi. İstehsal təsərrüfatın meydana gəlməsi neolit dövrünə aiddir. Neolit dövrünə aid deyil. C variantıdır. Evlər dairəvi formada möhürlədən inşa edilirdi. Bəli. Neolit dövründədir. İnsanlar ilk dəfə metalla tanış oldular, mislə. Neolit dövründədir cavabımız C şey oldu. 9-cu sual. Erkən tunç dövrünə aid olanları düzgün qruplaşdırın. Erkən tunç dövrünə aid olanlar. Sosial bərabərsizlik meydana gəldi. Sosial bərabərsizlik və meydana gəldi. Bəli, erkən tunç dövründə meydana gəlir. Böyük tayfa ittifaqları yarandı. Səhvdir. Tayfa yaranır hələ ki. Köçkünə yayılad maldartlıq meydana gəldi. Düzdür. Ata Staiş ayini meydana gəldə son tunç erkən dəmirdövrü bu deyil, erkən tunç dövrünə aid deyil. Aid olanlara soruşur, düzgün qruplaşdırın deyir. 1 3 və sənni suvarma sistemi yarandı. Bəli, sənni suvarma sistemi erkən tunç dövrünə də aid variantdır. 10-cu sual. İbtidai icma quruluşunun sonlarında insanlar arasında təbəqələşməni dərinləşdirən amillərdən biri səhv verilmişdir. Deməli, Maldarlığın əkinçilikdən ayrılması. Bəli, maldarlığın əkinçilikdən ayrılması təbəqələşməyə yol vermişdir. Dərinləşdirən amillərdən biridir. Metal emalının inkişafı, bəli, düzdür. İzafi məhsul istehsalı, bəli, düzdür. Qonşu ölkələr arasında əlaqələr düzdür. Test iz baş verən müharibələr səhvdir. Səf Səhv, verilmiş istəyirdə cavabımız D variantıdır. 10-cu sualdır. Getdi. 11-ci sualımız Orta tunç dövrünə aid xüsusiyyətləri müəyyən edin. Orta tunç dövrünə aid. Sənətkarlıq müstəqil sahəyə çevrilmişdir. Bəli, ikinci ictimai əmək bölünsün nəticəsində sənətkarlıq müstəqil sahəyə çevrilir. Orta tunç dövründə. 1. Aid xüsusiyyətləri soruşur. Ata istəyi şayni meydana gəlmişdir. Son tunç erkən dəmirdəvrlə ona görə 2-ləri çıxırıq, 2 səhvdir. Orta tunca aid olanları soruşur. 2-ləri getdi. 1 3 5 3 4 5 3-ə baxaq. Azərbaycanın maldar təfəlləri əfərzi mövqe tutdu orta tunç dövründə düz. Boyalı qablar mədəniyyət formalaşdı orta tunç dövründə düz. 1 3 5. O da aya günəşə ulduza heyvanlara inam yarandı. Son tunç erkən dəmir dövrüdür. Ona görə də 4 də səhvdir getdi. Cavabımız B variantı. 12-ci sual. Uyğunluq pozulmuşdur. Möhrə tərkibində saman qatılmış palçıq. Möhrə deməli tərkibinə saman qatılmış palçıq, gil, gil palçıqdır. Bəli, düzdür. Pozulmuşu istəyir. Ona görə A-nı çıxdıq. Dululculuq gil-dən saxsı qablar hazırlayan sənət növüdür. Bəli, düzdür. Həvənk dəstə uzun qablıq, səfdir. Həvənk dəstə müxtəlif maddələri əzmək üçün alətdir. Məna görəcək variantı pozulmuş istəyirdi. C variantı. İ, e, i̇p əyilmək üçün alət düzdür. Okhra neolit dövründə ölüün üzərindən səplənən maddə budur düzdür. 13-cü sualımız. İnsanlar vulkanik şüşədən iti uzdu silahlar düzəltməyə başladığı dövrü müəyyən edin. Alt paleolit dövründə. E, təbii sərvətlərdən istifadə üsulları formalaşdı neolit dövründə uyğunluğunu müəyyən edin. İğlin mülayimləşdi. Daş alətlər təsərrüfatdə üstün mövqe tutdu. Ata daş ayini meydana gəldi. Deməli, iğlin e mülayimləşdi, son tunç dövrü, üst palit dövrü, deməli son tunç dövrü, üst palit dövrü və enolit dövrü. İğlin mülayimləşdi. İğlinin mülayimləşməsi üst palit dövründədir. Yəni 1-ə B. 1-ə B bir a olan variantları çıxırıq. Sonra birə b oldu, 2. Daş alətlər təsərrüfatı üstün mövqe tuturdu. Neolit dövründə 2c a variantı da getdi. 2c və 3. Ataş daş ahline meydana gəldi son tuz dövründə. 3də a e variantımız. 16. Uyğunluq pozulmuşdu sərkərtəbə Xaçmazda, Baba Derviş Qazaxda. Erkən tunç dövründə ibtidai ibadətgahlar var idi, ibadət evləri. Bunlardan belə ibadət evlərindəki Xaçmazda Sərkərtəbə, Qazaxda Baba Derviş, Naxçıvanda 1-ci Költəpə, Mağda, burda Urmiya da isə Göytəpə, Gö Göytəpə Urmiyada. E, bu da erkən orta tunç dövrünə aiddir. Maxta minciə çevirdə yox, Naxtivandadır. Ona görə cavabımız D variantıdır. Dir pozulmuşdur. A, B, C, E. Doğrudur D. Maxta minciə çevirdə deyil, Naxtivandadır. 17-ci sualımız. Biri məntiqi ardıcıllığı pozur. Göy Təpə, Nərgis Təpə, Oğlan Qala, Üzərlik Təpə, 1-ci Küp Təpə. Deməli Urmiyadakı Göy Təpə, Qabıla, Qarabağdakı Nərgis Təpə, Naxçıvandakı Oğlan Qabla, Qarabağda Üzərlik Təpə. Bunların hamısı Orta Tun dövrünə aiddir. Bu Naxçıvanda 2-ci e, Kürt Təpə olsaydı doğru olacaqdı, ardıcıllıq doğru gedəcəkdi, amma 1-ci Kürt Təpə olduğuna görə səhvdir. 1-ci şürtəbədən ibadət evləri tapılmışdı ki, o da erkən e, erkən tunç dövrünə aiddir. Yəni 4 variantın 4-ü orta tunca, Pozan isə E variantı erkən tunç dövrünə aiddir. 18-ci sualımız: Neolit və Neolit dövrü üçün oxşar cəhət təşkil edə bilməz. E, neolit və Neolit dövrü üçün oxşar cəhət təşkil edə bilməz. Əmək alətlərinin əsasən daşdan hazırlanması daş dövrü olduğu üçün neolit dövrdə neolit dövründə də əmək alətləri əsasən daşdan hazırlanırdı deyirdiyi. Ay, o getdi. Oxşarca təşkil edə bilməz, bilməz axtarır. Ana xalqanlığın mövcud olması. Ana xalqanlığı üst palitdən erkən tunz dövrünə qədərdir. Neolit və neolit dövrü də onun içərisinə da ana xalqanlığın mövcud olduğu dövrə aiddir. Ona görə B variantı da yəti. İstehal təsərrüfatı mövcud olmuşdur. Bəli, neolit dövründə istehsal təsərrüfatı meydana gəldi. Neolit dövründə də istehsal təsərrüfatı da mövcud olmuşdur. Qəbilə icması mövcud olmuşdur. Bəli, düzdür. Polittən yaranıb erkən tunç dövrünə qədərdir. Əsas məşğuliyyəti yığızlı ovçuluq olmuşdur. Əsas məşğuliyyət sahəsi yığızlılıq olmuş. Ümummənimsəmə təsərrüfatı neolit və neolitdə deyildi. Əsas məşğuliyyət sahəsi əkinçilik və mədərlik idi neolitdən sonra. Ona görə də E variantı. 19. Dəmir tiyələri və tunç dəstəklikli qılınclar tapılmışdı. Dəmir tiyələri və tunç dəstəklikli qılınc Muğanda uzun təpədən tapılmışdı. Ağar yənd. 20-ci sual: Son tunç dövrünə aid deyil. Son tunç dövründə minaslara dəyişiklik baş verdi. Bəli, dəyişiklik baş verir. Ölüllər yaşayış məskənlərindən kənarda dəfn edilirdilər. Bəli, kənarda dəfn edilirdilər tayfalar yarandı. Tayfalar ıı, bu qalsın. Sənətkar tacirlər qorxdu, sənətkarlardan ayrıldı. Bəli, 3-cü ictimai əmək bölgüsü. Ata stayı şaynı meydana gəldi. Bəli, düzdür. Ata stayı şaynı sonumuz sözünə aid. Tayfaların yaranması ıı, erkən ıı, bir neçə qohum qəbilənin birləşərək tayfaların yaranması, ağsaqqalların tərəfindən idarə olunması erkən tunç dövrünə aiddir, son tunç dövrünə aid deyil. Buna görə də cavabımız C variantı. 21. Siklopik tipli tikili nümunələrlə rast gəlinir harada? Gədəbəydə Arıqdan. Xo, zamandan nərjisdə, Məhəmməd Təpə, Uzun Təpə, Qursuno bunların hər hissəsində siklopik tipli tikili nümunələrlə rast gəlinir Gədəbəydə Arıqdamda. 22-ci sualımız: Aradda dövlət qurumuna aid edilə bilməz. Erken dövlət qurumlarına keçdiyin. Deməli, türk mənşəli və çoxallahlı dövlət qurumu idi. Bəli, düzdür. A variantı aiddir. Eharisə əkinçiliklə məşğul olurdu, olurdu. Qədim şərqin ən qədim dövlət qurumlarından biridir. Bəli, biridir. Dini idarənin başımdna Maşmaşradnan Xahin dururdu, dururdu. Sarnun yazılı kitabəsi, Sarnun yazılı kitabə Aradta dövlət qurumuna aid deyil. Luluvi dövlət qurumuna aidddir. Ona görə E variantı. 23. Eyni əsrdə baş vermiş hadisələri seçin. Daşüstünün Aviləsinin Anuvaniyin qələbələrinin həqiq edilməsi Eradənəvər 23-cü əsrdədir. Sarunul kitabəsində Luluvilərin ərazisi haqqında məlumat verilməsi Eradənəvər 22-ci əsrdədir. Qoti dövlət qurumuluşuir pri adından hökmdarın rəyifinin olması Eradənəvər 23-cü əsrdədir. Aq Qez hekmdarı Naramsuena stelası erədən əvvəl 22-ci əsra aiddir. Burda pozan uyğunluğu, pozan sarnol yazılı kitabəsi 22-ci əsr olması erədən əvvəl 1 3 4 23-cü əsra aid olduğuna görə 1 3 4 olan variantı seçirik, C variantı. İkiləri hansından çıxsaq C variantı. 24. Qutlər Mesopotamiya da 150 illik hakimiyyəti dövründə baş verməmişdir baş verməmişdir. Şəhərlər arası toquşmalara son qoyuldu. Bəli, şəhərlər arası toquşmalara son qoyulur. Xarici cümlələr arasında kəsilir. Bəli, kəsilir. Ticarət yollarında mənim am əmin amanlıq öz yerini müharibələrə verir. Yox, bu səhvdir. E, yerli idarəetmə sistemində dəyişiklik edilmir. Bəli, e, yerli idarədə dəyişiklik etmir. Şumer vaqıaçı şümlər tərəfindən ölkənin vidayətləri idarə edilir. İdarəetmə onlara müstəqillik verilmişdi, bəli, verilmişdi. E, kifayət qədər müstəqillik verilir. Cavabımız 24-də C variantı. 25. Xəzər dənizi sahilində yaşayırdılar. Xəzər dənizi sahilində e, yaşayırdı Kaspi tayfaları, Fasbilər. A variantı. 26. İctarəsinin sakinləri İctarəsinin sakinləri tərəfindən dağ əjdahalları adlanılan ə tayba. Dağ əjdahaları kutilərdi. Dağ xalqları isə qurilərdi. Lunu bilərə aid edilə bilməz. Maldarlıq və dəmiyəkçiliklə məşğul olurdular. Bəli, olurdular. A düzdür. Mesopotamiya ilə ticarət əlaqələri saxlayırdılar. Bəli, saxlayırdılar. Şumir mədəniyyətinin təsirindən məruz qalmışdılar. Bəli, qalmışdılar. Hurilər ilə mal mübadiləsi aparırdılar. Bəli. İki ticarətinin uzi şəhrində yaşayan hurilər ilə mal mübadiləsi aparırdılar. Akka dövlətini suqutoğratmışdır Ulu səft. Akka dövlətini Lulublər suqutoğratmayıb. Kutilər suqutoğrar. Qızıl Urzən çayının aşağı axarında yaşayırdılar. Qızıl Urzən çayının aşağı axarında yaşırdı kadusilər. B variantı. 29. Naxçıvan və Mir Qarabağ ərazisində yaşayırdılar. Naxçıvan və Mir Qarabağ ərazisində yaşayan tayfalar Naxıç və Gərgərlərdir. C variantı. Kutiv və Lulu bilər üçün oxşar cəhət ola bilməz. E, oxşar cəhət ola bilməz. E, deməli oxşar cəhət ola bilməz. Akkadlara qarşı mübarizə aparılması. Kutilulu və Akkadlara qarşı mübarizə aparıblar oxşar cəhət ola bilməzdir. A variantı getdi. Türk mənşəli sülalələr tərəfindən idarə edilməsi, bəli, düzdür. Çoxtanrılılıq olmaları, çoxtanrılılıq idi. Mesopotamiyalılar əlaqələr yaratmışdılar. Azərbaycan şərq arasında yaranmış dövlət qurumları idilər. Azərbaycanın şərq arasında yaranmamışdılar. Azərbaycanın cənubunda Urmiya gölü ətrafında yaranmışdılar. Lulu bilər Urmiya gölünün cəlbində məskunlaşmışdılar. Kutilərsə Urmiya gölünün qərbində məskunlaşmışdılar. Ona görə cavabımız E variantı olacaq. 31. Orta palit dövrünə aid olmayan mağaranı müəyyən edin. Orta palit dövründəki mağaralarımızı ya yad, yad, mağaraları yanımıza salaq. Mağaralar yanımıza salaq. Deməli Qaraca, qazma, zar, daş salahlı tağlar. Tağlar deməli Qarabağda azıq tağlar, e, azıq tağlar zar. Deməli Qazaqda daş salahlı, Naxçıvanda isə qazma. Bu Qaraca düşərgəsi Orta əyalət dövrünə aiddir. Qaraca düşərgəsi min keçirdə yerləşir. 32. Neolit dövrü yaşayış məskənlərinə aid edilə bilməz. Gəncə-Qazax bölgəsindəki yaşayış məskənləri Qovustan da, Ağzəbəddə Kəmiltəpə, Cədəbəgdə Arıqdan, Toluzda Göyətəpə. Deməli, Gəncə-Qazax bölgəsi ə yaşayış məskənləri. Sonra Qobustan, Ağcaqəbəddə, Kamiltəpəcədə, Ağcaqəbəddə Kamiltəpədə, Oğuzda Göytəvə. Bunların hamısı neolitə nəaitdir. Gələbəydəki Arıqdan, Gələbəydəki Arıqdanal arıqdan, siklopik tişürlər tapılmışdı ki, bu siklopik tikililər dəki sonuncu erkən dəmirdövə nəaitdir. Ona görə cavabımız D variantı olacaq. Sonra 33 daxxaqları adlandırırdılar. Qururlar. 34 Aşur hökmədarı Aydan Miranın adı yazılmış muncuqlar tapılmışdı. Xocalıdan. Bütün ev heyvanları həlləşdirməsi boşa çatmışdı neolitdə. Uyğunluq pozulmuşdu. Sərkərtəpə, Xaçmazda, Göytəpə Naxçıvanda, Baba Dərviş Qazaqda, Maxta Naxçıvanda, Nərcisdə və Xoca Vəftdə. Deməli, ibadat evləri Xaçmazda Səkərtəpə, e, Naxçıvanda Göytəpə. E, Göytəpənin e, biri Göytəpənin biri Tovuzdadır, neolit dövrünə aid. Göytəpənin biri isə Urmiyadadır, orta tunç dövrünə aid ilkin şəhər məskənidir. Naxçıvanda Göytəpə yoxdur. Ona görə B variantdırdı pulzulan. E, baba Dərviş Qazaqda Baba Dərvişdiz. Naxtivanda Maxta düz, Xocavənddə Nərgisdə də düz. Bunların hamısı düzdür. B variantı pozub. 37. Ağıllı insan və Neanderthal insan arasında oxşarlığa aid edilə bilməz. Ağıllı insan, e, deməli, üst paleyt dövrünə, Neanderthal insan isə orta paleyt dövrünə aiddir. Hər ikisi qazmalarda yaşayırdı. Yaşayırdı. Hər ikisi axirətə inanırdı, inanırdı. Hər ikisi süynü odəldə etməyə bacarırdı, bacarırdı. Hər ikisi təbiət qüvvələri ilə bağlı dini təsəvvürlərə malik idi. Bəli, malik idi. Hər ikisi metaldan əmək alətləri hazırlayırdı, xüsusiyyətdir. Metaldan əmək alətlərinin hazırlanması artıq e, ağıllı insana aiddir, Neanderthal insana aid deyil. 38 Azərbaycanda 50-badan əvvəlcə dövrdəki piktografik yazı nümunələri tapılmışdır. Naxtçıvan Gədəbəy Qobustan azıq sə, Kürtəpə Gədəbəy Qobustan qazaq sə, Kəlbəcər Gədəbəy Xocalı-Şurun sə, Kəlbəcər Gədəbəy Sərkətəpə qazaq sə, Gədəbəy Qobustan qazaq Naxtçıvan, Gələbəy Qobustan qazaq Naxtçıvan həmçinin də ki Ə Abşeron və Qərbəcərdən Azərbaycanın əvvəlki dövrdə piktografik yazı nümunələri tapılmışdır. 39 Kamildəbə yaşayış məskəni aiddir. Kamildəbə yaşayış məskəni Ağcabəddə Neolit dövrünə aiddir. Sonra 40-cı sualımız: Axirət dünyasına inam ilk dəfə yaranmışdır Orta Palit dövründə. Axirət dünyasına inam artmışdır mezolit dövründə. Bəli, bu qədər test izahımız. Bu qədər sağ olun. Bura qədər izlədiyinizə görə təşəkkür edirəm. Sağ olun.